Ədliyyə Nazirliyinin vəzifəli şəxsi işdən çıxarılıb. Xəbər verir ki, Nazirliyin mühafizə alayının komandiri Ədliyyə Mayoru Tural Rəfiyev vəzifəsindən azad edilib. Xatırladaq ki, Rəfiyevin bir neçə gün əvvəl sosial şəbəkələrdə intim videoları yayılıb. İndoneziyada noyabrın 21-də baş vermiş 5,1 bal gücündə zəlzələ nəticəsində ölənlərin sayı 252 nəfərə çatıb. Yeniyavaz.com Reuters-ə istinadla xəbər verir ki, 31 nəfər hələ də itkindir və azı 377 nəfər xəsarət alıb. Qeyd olunub ki, 7000-dən çox insan təbii fəlakətin nəticələrinə görə hələ də evlərinə qayıda bilmir. Qərbi Yava əyalətindəki Çianjur qraflığında iqamətgahlar, məktəblər və xəstəxanalar da daxil olmaqla 700-dən çox binanın zədələndiyi bildirilir. 21 noyabr 20:36 İndoneziyada baş verən 7 bal gücündə zəlzələ nəticəsində ölənlərin sayı 162 nəfərə çatıb. Yeniyavaz.com xarici kivə istinadla xəbər verir ki, zəlzələnin episentri paytaxt Cakartadan 74 km cənub-şərqdə yerləşib. Avropa Aralıq Dənizi Seysmoloji Mərkəzinin məlumatına görə, mənbə 5 km dərinlikdə baş verib. Qeyd edək ki, İndoneziya Sakit Okean hövzəsində qırılma xətləri səbəbindən tez-tez zəlzələlər, vulkan püskürmələri və tsunamilərlə qarşılaşır. 2004-cü ildə baş verən güclü zəlzələ və tsunami təxminən 230 min insanın həyatına son qoymuşdu. Noyabrın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Yeniyavaz.com-a verilən məlumata görə, gecə və səhər bəzi yerlərdə duman olacaq. Gün ərzində arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 10-14 dərəcə isti, gündüz 15-17 dərəcə isti olacaq. Bakıda gecə 12-14 dərəcə isti, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz olacaq. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 7-11 dərəcə isti, gündüz 16-21 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, gündüz 9-14 dərəcə isti olacaq.